Taxtaraz şəhərinin sahilləridir. Belə qəşəng, maraqlı evləri var. Bizdə də bəzi rayonlarda belə taxtadan qoyurlar pəncərələrin üstünə ki, gün düşəndə bağlasın, ev qızmasın. Burada da bu şeyi edirlər. Çox gözəl mənzərəli yerdir. Dağlar, dəniz, Adriatik dənizdir. Belə qəşəng evləri var. Arxası dağ, ətrafı dağ, qabaqlı dəniz. Burada da belə bir balaca yer olan kimi uzanırlar dənizin qırağında. Bu da qəşəng binadır. Aha, maşın gəlir. Qəşəng binadır. Neçədir? Özdə bunlarda qəribə formada belə daşlarla tikiblər bütün evləri. Biraz bizim kubiklər oxşuyur. Üstündən də rəngləyirlər. Maraqlı görünür. Amma evlərinin forması şey deyil. Belə qeyri-adi formalar deyillər. Monakoda falan olan kimi. Daha belə düz xəttlərdir. Sadə xəttlər. Ne? Orada ətrafda da başqa şəhərlərdir. Burada balaca kafelər var. Dənizin qırağında. Qiymətlər də baha deyil. Bizim qiymətlərin müqayisədə az bahadır, 30% falan, 20%, 30%. Amma nəzərə alsaq ki, belə turistik yerdir, demək olar, eyni qiymətdir bizim qiymətlərlə. Aymo şey, otsa, prsnya. Aymo adam yani, aymo. Burada bunların vaqanlardır, söndürmə məntəqələri. Düz yolun qırağında rahat çıxıb istənilən yerə girmək üçün ediblər. Orada da qarajlar keçər. O hissədə bəli, buradan keçəndə baxdır. Arxarınız kimi şeylər var. Amma qalaya oxşamır. Deməli qalaymış o. 18-ci əsrin qalasıdır. Bronza palaz. Burada belə qəribə bir şey gördük. Çox pis iyi gəlir oradan. Bilməm bu nədir. Kanalizasiya olmaz yer. Amma belə iyi gəlir oradan. Bəlkə də kanalizasiya. Belə balaca kafelər. Qiymətlər olsa çəkərdim, yox amma qiymətlər. İndi növbədə Kotor şəhəri olacaq, səhv eləmirəmsə. Oranı da biraz çəkərəm. Bu şəhər elə də böyük deyil. Belə oxşar evlərdir. Kotorda görüşərik.